دغدغه رك دك دغدغه رغدغتم قد قدك دغدغتم رغدغ رغدغ رغدغتم قد قدك دغدغتم رغدغ رغدغتم قد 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 Vaxtınız xeyir olsun, dəyərli Evgördü verilişinin izləyiciləri. Xoş gördük hər birinizi. Bugün biz Evgördü verilişini fərqli formatda tamaşaçılarımıza təqdim edəcəyik. Çünki hal-hazırda mənim yanımda Respublikanın əməkdar artisti, sənətkar, gözəl bir insan Natiq Şirinov var və biz bugün onun qonağı olacağıq. Natiq müəllim, necəsiz? Yaxşıyam, xoş gəlmişsiniz. Çox sağ olun, xoş gəlmişsiniz. Sağ olun ki, gəlmişsiniz. Və adətən bizim verilişin formatı biraz fərqli olur. Bəli. Və mən istədim ki, bugün özəl bir buraxılış təqdim edək. Xüsusilə ritm həvəskarları var ölkəmizdə də bilirsiniz. Hə, maşallah. Hə. Bu ritmə ki, daha hamı sevir də. Düzdür. Sağ olsun xalqımız, millətimiz. Oradan hamının qəlbində, ürəyində böyük bir ritm var. Hər kəsin özünə görə. İfaçı kimləri qınaq atəşinə tutdu? İllərlə zəhmət çəkən insanlar qalır qıraqda, gəlir hansısa bir dənə ağra fırladan, bir də görsən onun yerində dayanır. Xeyr ola. Natiq ritm qrupunun möhtəşəm çıxışı. Əməkdar artistdən maraqlı açıqlamalar. Vaxtikən məndən böyüklər mənə lağ edirdilər, gülürdülər. Dünyaya səs salan ixtirası ilə yaratdığı ritimlər. Toylardan imtina etməsinin səbəbi nədir? 20 yaşadan tərk elədi, sonra toylarım tərk elədi. Onun üçün hazırlanan nağaranın hansı özəlliyi var? Qırağı dəmir nağara. Anca mən ifa eləmişəm. Niyə görə? Zamanında ona bu sözləri deyənlərə ritm ustasının cavabı nə olacaq? Nağaranın konserti nə deməkdir anlamı? Nağara çalan da konsert verə. Birazdan Evgördü də. Neçə ildir peşəkar səhnədəsiniz? Mən belə bir sual verim sizə. Peşəkar səhnədə... Mən belə deyək də, insan var deyir mən, nə bilim, 10 yaşından nağara vururam, deyirəm, nə biri deyir, 18 yaşından, hərdən bəzən çoxları yalan olar. Amma bir həqiqət var, 9 yaşından mən yavaş-yavaş toylara getmişəm. 9 yaşından? Hə, toylara getmişəm. Necə, balaca toylar, belə provdlar olardı sovet vaxtında, ad günlər olardı. Sonra elə oldu, 15, 16, 17 yaşında profesional toy fənilərində olmuşam və çox çəkmədi, 20 yaşadan çəkmədi, sonra toyları tərk elədim. Yəni, bir 10 il ərzində toyların içərisində olmuşam. Hal-hazırda toya getmirsiniz? Yox, hal-hazırda ümumiyyətlə toya 98-ci ildən. Getmirsiniz? 98-99 arası belə yadımdadır. Toylara tövbə elədim. Niyə? Hə, çünki... Yəni, bugün kimsə Natiq Şirinov qrupuna bir yerdə görmək istəyirsə? Səbəb nə idi? Səbəb bir musiqiçi dostumuz var idi. Mən musiqant toyları çox gedib ifa eləyərdim, musiqant toylarına gedərdim. Orada elə bir vəziyyət gördüm. Dedim, əgər bu da musiqiçi toyu belə keçirsə də... Mən toylara getməyəm. Yox, bu toylara heç gəlmək düzgün deyil. Bir ikinci də, toylarda da həm də böyük bir problemlər yaşayırdı o zamanda. Çünki hamının yadına gəlir, bunu bütün musiqiçilər bilir. O vaxtda hamının zərb çalardı. Nağaranın 3-4 nəfər var idi ki, ifa eləyən toylarda, bir də mən idim. Və toylara nağaranı ümumiyyətcə aparmırdılar bu problemə. Və sintezatorlar gəldi, moda mindi, sonra yad alətlər gəldi, moda mindi və deyirlər, nağaranı aparın, qoyun muzeyə.
Qoşana qaran aparım muzeyə qoyum. Yəni dəvdən düşmüş kimi deyək. Dəvdən, bəli. Və mən qarşıma bir məqsəd qoydum ki, mən Çingiz Mehdiyev rəhmətlikdən sonra Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Nağrı ümumiyyətlə get-gedə get düzü. Gerilirdi. Bəli, getdi. Bir dönəm yoxadırdı. Var idi ki, həqiqətən dəvdən nağranı düşmüş tayılırdı. Nağranı 3-4 nəfər ifə edirdi. Ya toylarda ifə edirdi. Yəni, o da elə oldu ki, gördü ya, onunla da iş getməyəcəz. İnanmazdım yəni bu dərəcəyə gələrsə, amma bir məqsəd var idi ki, sintezatorların o ritm bloku. Sintezator özü gözəl alətdir, alət olaraq. Onun... Kompleks şəkildə bəli, bütün musiqi alətlərinin səsini çıxardı. Və onun gözəl effektləri var. Hətta onun içindəki ritmlər çox gözəldir. Superdir. Amma bu təbii ritmlərin amma effektini şey verir var, mi? Görəsən? O toylarda ki, onu yersiz, o belə səslər qoyurdular. Hə, onda ki... Daha mən at hallandırmam, ilk onu Azərbaycana gətirən var, ilk musiqinin evini yıxanlar olub da, yəni dəvə salıblar. Yəni, ümumiyyətcə, yad alətləri musiqiyə daxil eləmək olar, sintez eləmək olar, amma bir şey var. Onu gəri mükəmməl eləyəsən, ya da musiqiləri bərbat vəziyyətə qoymayasın. Nə baş vardım, ondan sonra mən qərara gəldim ki, mən nağranı çalışacağım Azərbaycanda təzdən bərpa olmağına. Və bunu sevə bir də, toylarda belə bir şey vardı. Biz 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə sola çalardıq. Qalan elə tap batırıb oynan. Evimizi yıxırlar. 3-4 köynək dəyişirdi. Ya bu nə deyirlər? Bu nağara elə oynamaq üçündür. Biz 10 dəqiqədə da oynamaq. Ayısa bizim də millət xalq belə dəhşət oynayandı. Oynamaq gözəldir. Amma da bu dərəcədə də yoxdur. İndi nə oynamaq var ki? O vaxt yorulmuruq ki toylarda. O vaxtı bir həftə, 3 gün bir adam bizə toyxanaya düşürdü, çıxmırdı oradan oynayırdı. Niyə belə ağır nağaradır bu? Bu mənə məxsus olan nağaradır. Özəldir də bu, özəl yəni, sizin üçün hazırlanır ki, ona görə ağırdır biraz. Yox, yəni onu imin fikirləşməmişik ki, bu ağır olsun ki, mənə görə zor. Bunun səs effektinə, çünki bunun taxtasının qalınlığı var, bir də bu dəmirlər var. Bunu ümumiyyətlə, yəni Azərbaycanda illərləndir, düz 22 ildən çoxdur, bəlkə də çox olar. Dəmir qırağı, dəmir nağara ancaq mən ifə eləmişəm. Niyə görə? O da ki, mənim nağramın səslərinin effekti. Normalda necə olur ki? Bu tembiri tamam. Normalda deyib o belə. O tikiş. Fikir verin. Tikişlə, dəri olur. Yəni, bu dəmir ümumiyyətcə incidir. Bunu hər adam, yəni, axırı zamanı. Əllərinizi nümayiş elətdirin, baxaq da. Əllərim çox baxılır. Doğrudan. Valla, camısı, bu səni yordu, onu yordu, görür. Yordu, hə. Saxlaya bilmədim onu əlimdə. Yəni, sözümün canı nədir? Bu nağaranın gətirdiyi Allahın izni ilə elə oldu ki, böyük bir zəhmət əsasında, bu zəhmət can qoyduq buna. Və nağara başladı, 2001-ci ildə mən ilk olaraq Natiq Ritm qrupu anlamında, ritm sözü anlamında bir qrup yaratdım. Ümumiyyətcə, həmişə nağara qrupları olub, nağara çalanlar dəstəsi olub, belə deyərdilər. Amma ritm anlamı olmuyor, çünki ritm biliblər, ritm sözü termini var. Amma ritm nə deməkdir? Hətta onun da özünü deyərdim, dərk eləyə bilməyiblər. Nağranın konserti nə deməkdir anlamı? Nağara çalan da konsert verər, elə şey ola bilər. 2006-cı ildə ilk dəfə olaraq nağranın konserti mən Azərbaycanda. Hətta mən konsertə böyük bir şəxsiyyətləri çağıranda çox insan var idi oraya gələndə. Düşünürdülər ki, məsəl üçün, nağranın konserti də onu dap batırıb, beynimdə gedək də natiqdir, uşaq da çağırıb yola verək. Amma inanırsınız, 1 saat 35 dəqiqə konsert getdi. Hamı dedi, doğrudan nə tez qutardı da. Bu 1 saat. Yəni o ritmlər yormayıb da. Bəli, çünki nağarıya böyük bir, başqa bir keçmiş yerində qalmaqla, dədə-babadan bizim öyrəndiyimiz ritmlər yerində qalmaqla, ona bir yeni nəfəs, yeni bir vurğular, yeni bir pastanovka, qurum gətirdim mən. Kəsin, ürək doludur, Vaqif toyuna hazırlaşır. Lətafət xala tələbə qızını fikirləşir. Talıb dayı şəriki ilə ətraflı danışmaq istəyir. İndi onlar ürəklərini rahat boşaldacaqlar. Çünki bölgələrdə yeni doğma tarifi ilə danışıqlar 3-cü dəqiqədən sonra pulsuzdur. Qoşulmaq üçün ulduz 138 diyez 5 diyez yes yığın. Baxsel, bax nələr mümkündür. Mən diş pərisiyəm, sənin gözəl təbəssümün var. Amma damağın bəzən iltihablanır və səni narahat edir. Amma mən dişlərimi hər gün təmizləyirəm. Dərman preparatı olan Metragil Denta Geli iltihab azaltmağa və gözəl təbəssümü qorumağa kömək edə bilər. Çox cazibədarsan. Metragil Denta, damaqlarınızı vaxtında müalicə edin.
Ölkədə hazırda ərzaq məhsullarında tələb təklifi ödəyirmi? Bizdə təklif tələbi hələ ödəmir. Yerli məhsullarda xarici komponentlərdən asıllığı yox etməyin ən qısa yolu. Artıq o müqavilələrin olması və deyək ki, bizim istehsalçının maraqlı olması ki, mən bu məhsulu da istehsal edirəm. Tədarük və təchizat sahəsində hazırki vəziyyət barədə sizi maraqlandıracaq sualların cavabı bugün saat 14:30-da Aqronomda. Bilbo Baggins'in səyahəti davam edir. Sürü çox yaxındadır. Həm də çox. Bir neçə bölükdür. Təhlükə, həyəcan dolu anlar. Mən şimaldakı ən böyük iblislərlə üz-üzə gəlmişəm. Cəsarət, güc və dostluq. Ruh çağırandan ehtiyatlı. O göründüyü kimi deyil. Martin Freeman'ın iştirakı ilə Hobbit 2 bugün saat 15:00-da. Bizə verilən ömrü sağlam və dəyərləndirərək yaşayaq. Axır və təhlükəli xəstəlik olan bağırsaq keçməzliyi. Bu xəstəlik nə zaman ölüm riski yaradır? Bağırsaq keçməzliyinin müalicəsində cərrahi əməliyyata ehtiyac varmı? Qurt xəstəlikləri buna gətirib çıxara bilərmi? İstənilən problem fikirlərin bildirilməsi ilə müzakirə ilə həllini tapır. Bunu unutmadan diqqət. Amerika heç vaxt məhv edilməyəcək. Xaricdən bir hücum və bir büdrəmə azadlığa son qoya bilər. Eli, nə baş verir? Tez olun, küçəyə çıxın, cəld olun! Burada atışma var, təhlükə şifrəsi qara! Təkrar eləyin, zəhmət olmasa təkrar eləyin! Channing Tatum və Jamie Foxx-un iştirakı ilə Ağ Evə Hücum döyüş trilleri bu axşam saat 22:00-da. Azərbaycanın 4-5 ritm üzərində qurulub bütün musiqiləri, hamı bilir. Ən çox da 2 dənə. 6-8, 4-4. Çıqada, çıqada, rakada, çıqada, ramdaqa, dumdum, rabada, dumdum. Bundan başqa anlam olmayıb. Və biz bu ritmləri genişləndirdik. Bu günləri biz ümidlə, oğlumla bir yerdə biz kitab yazırıq. Mən 10 ildə o kitabı yazıram. Hələ də bitirə bilmirəm. Amma inşallah bu yaxınlarda bitməlidir. Biz təxmini hesablayıb 200-dən çox ritm yazmışam. 200-dən çox ritm. Yazmışam, maşallah. Kitab amma hələ hazır deyil. Yox, bu yaxınlarda biz bir efirdə göstərdik onun nüsxələri. Çünki çox danışırdıq, hamı deyir, hələ bu danışır, deyəsə də köpa basır, gedir. Amma göstərdik, o necə yazılır onun notları da. Çox təəssüf biz gərək bura gətirərdik. Eyb yox, inşallah. İnşallah hazır olarsa birini də bizə hədiyə eləyərsiniz, yəqin ki. Belə sevinə-sevinə. Maddiyyata görə nağara çalanlara nə dedi? Mən pula görə nağara çalmadım. Mən nağaranı sevib çaldım. Çünki pul özü onsuz da gəlir. Çünki pula görə çalınan nağara bir gün həmin nağaralar yoxa çıxır. Zamanında onu ciddi qəbul etməyib gülənlərə görün nə cavab verdi. Vaxtikən məndən böyüklər mənə lağ edirdilər, gülürdülər. Ki nağaranı ayağının arasına qoyur, nağarada afrikanski çalır, italyanski çalır. Nartik ritm qrupunun digər qruplardan fərqi nədir? Bugün qruplar çıxır, məsəl üçün, mən hərdən
baxıram, əcəb edirlər, elə sinarama biraz məntiq olmalıdır da. Məsələn, adlarını qoyurlar, filan ritm qrupu, filan öz adına. Mənim bu adım mənim adıma görə deyil ki. O, kimə nəyi sübut etdi? Dilim var, dirçəyim var söhbətdir. Mən deyirəm, sübut deyirəm, mən bu həqiqətdir. Sadə hesab etdiyimiz ritmlərin fərqli adları və ifa texnikası. Ritmdə də ilk dəfə hərfləri qoymuşam. Dum, da, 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 dum, dum, qırraq, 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 da, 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 da. Birazdan ev gördü də. Mən də bir yer eləyim də, bu qonağı belə qarşılamazlar axı. Mən qaldım elə ayaq üstə. Harada oturum? Qonağa canım qurban. Eşit, bir dənə qrupda stol. Qrupda bir yer mənim üçün də ayrılın, gəlim oturum. Bir dənə stol. Hə. Burada mayını olmaram sizə? Gəl buram. Hə? Sən gəl buram. Va, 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 va. Mayını olmaram nəsə? Yo, yo, estağfurullah, nə mayını? Oturayan görüm. Hə. Hə, bu stolumuzu düzəldəcəyik, biraz qırılıb. Hə. Biraz deyəsən. Hə. Əliniz aşağıdır. Hə, neyini, navara salandı puhardan. Hə, dəyərli izləyicilərimiz, növbəti bir ritm gələcək. Adı var Natim müəllim, yoxsa elə ritmdir? Hə, var, adı var. Bütün ritmlərin də adı var. Aha. Gəl belə eləyək, gözəl bir kompozisiyamız var. Onu if eləyək. Nə kompozisiyamız? Mehribandadır. Və mən bunu bir il... bir il olar da, hamar bunu yazmışdı. Bir ildə əlavə bu maşında mən bu musiqini o başa... Amma bu musiqinin bəstəçisi... O notlar düzən Kənan Qaxlı var dostum. Əvvəllər məndə klaviş oturardı burada. Yenə də dostumuzdur, əzizimizdir. O musiqini gətirdi mənə, ümid üçün gətirmişdi. Mən maşında qulaqsanda dedim, mənə nə ümid ver, bura özüm onu ifa edəcəm. Sırası ki, qısqanclıq, paxırlıq, aldım ümidin əlindən. Bizim sənətimizdə ən böyük bizə dəstək olan, zəhmət olan insan var ki, bunu bütün xalq bilir ki, bizim... Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Xaməliyeva. Yəni, gördüm o musiqidə Mehriban sözü gedir. Mən də özümə bir illərlə hansı ki bizə dəstək olublar, bu sənətimizin dünyaya çıxmasında böyük bir dəstək olublar. Cənab prezidentimiz İlham Əliyev başda olmalı. Dedim, elə bu musiqini həsr edeyim mən Mehriban xanım. Thank you.
Bravo, bravo. İlk dəfədir ritimdən bu qədər həyəcanlanıram. Həqiqətən tam səmimi sözümdür. Özü musiqiçilərin ortasında qoydunuz məni burada. Nə maraqlı idi. Allah canım sağ olun. Çox mükəmməl alınıb, əlinizə qolunuza sağlıq. Həqiqətən tam səmimi sözümdür. Mən inanıram ki, tamaşaçılarımız da eyni qiyməti verəcəklər hər halda. Dinlədikcə zövq alırsan. Mənim ən böyük arzum olub ki, bu sözləri eşidəm. Biri var, xala xətrin qalmasın tərifi. Mən inanıram ki, o sizin içinizdən... İçdən gəldi. Həqiqətən gələn. Sizi kimi... Yəni o həyəcanlanmaq deyirlər. O musiqinin mən burada aurasında həyəcanlandım. Yəni onu çatdırmaq. Sizi kimi bizim xalqımızın dəyərli insanları ki var, biz konsert verəndə gəlib, o xoş sözlər deyəndə, o keçən konsert dedim, o güllərin bizə verəndə biz deyirik, biz onun həsrətində olmuşuq. Görəm, mağara ifadçısının konserti olar, o gülləri ona verib və ona xoş sözlər səmimi qəlbdən deyən insanlar olarmı? Deməli, bəli, insan böyük bir zəhmət çəksə, istədiyi hər bir gözəlliyə nail ola bilər. Mən pula görə nağara çalmadım. Mən nağaranı sevib çaldım. Çünki pul özü onsuz da gəlir. Çünki pula görə çalınan nağara bir günlər həmin nağaralar yoxa çıxır. Çünki əvvəllər də çox insan pula görə çaldı. Amma biz bugün onu sevib eləməliyik və bizim də ən birinci vurduğumuz bir hədəf var bizim qarşımızda. Bizi istəməyən erməni kimi şərəfsizlər var. Mən onları həmişə protif çalmışam nağaranı. Və nağaranı da pastanovqasını ona görə dəyişdim ki, çünki nağara Qafqaz aləti olduğuna görə Gürcü də, erməni də, Ləzgi də, Tunis də, Özbəkistanda da var, bugün Türkiyədə də var. Hamı vururlar, hamısına baxanda bilmirsən, Özbəkistan çalır, Ermənistan çalır, yoxsa Gürcü çalır. Şimdi sadəcə bəri bir qaza ritim, bir-iki şeylə terminlərlə bilərsən, amma hamısı eyni ritimdədir. Mən ona görə bu musiqiləri başladım düzüb qoşmağa. Pas qurumu dəyişdi, nağaranın efti səslənmələrini dəyişdi. Nağaranı məsəl üçün götürüb hamı kimi... Yəni bugün sizi ifa eləyəndə mən belə başa düşdüm ki, hansısa bir tutaq ki, əcnəbi vətəndaş, əcnəbi bir musiqiçi qulaq astırsa, bilir ki, bu Azərbaycan ritimləridir. Bu bilir, bəli, Azərbaycan və bilir ki, bu Natiq Şirinovudur. Ən əsası Azərbaycan və Natiq Şirinov və... Yəni, bəlli bir üslub yaratırsınız. Bəli, çünki bunu vursam... Bunu insanlar deyə görəm, bunu Gürcü vurur, Azərbaycan vurur, ya erməni. Bunu normalda, bu biraz mübahisəli gedər, çünki qulaq astır. Amma biri də var ki, və... Bu səslər, çünki bu qurum Azərbaycanda olan məhz Natiq Ritm qurumda və Natiq Şirinovda olan bizim musiqilərimizdə səslər. Məndən böyülər mənə laq edirdilər, gülürdülər. Ki, nağaranı ayağının arasına qoyur, nağarada afrikanski çalır, italyanski çalır. Hansı ki, illər gəldi, keçdi, biz elmi örgəndir. Çünki ritmin elmi var. Elmi olmayan insan həyatda yox kimi insandır mənim üçün. Hər kəs öz peşəsində. İllər gəldi, keçdi, gördü ki, özləri də gördü, bugün də gördü ki, elm üstün gəldi. Çünki mən ritmi elmlə if edirəm. Yəni, bugün qruplar çıxır, məsəl üçün, mən hərdən baxıram, əcəb illər, eləsinlər, amma biraz məntiq olmalıdır də. Məsələn, adlarını qoyurlar, filan ritm qrupu, filan öz adına. Mənim bu adım mənim adıma görə deyil ki. Natiq sözün mənası bilirik nə? Natiqlik. Natiq insan, natiq ritm ifaçıları. Bunun arxasında durmaq var. Yəni, natiq sözünü qoymaqda məntiq, yəni sözümün canı nədir? Ona görə qoydu ki, yəni natiq, ona görə xayət camatı, mən natiqin qrupu, yox. Yəni, natiq insanlar. Bu da bəxtimdən elədir ki, mənim adım natiq olur. Və bir-birinə uc gəldi. Nağara sözündə 4 ritim var, 5 ritim. Yallı, cəngi, qazağı, çıtma, qoşa, şafalaq. Bunu nağara çalanlar toyda hamı bilir. Amma ritim sözü, rəqəm birdən başlayır, milyonda qutarır, bitmiş bir fikir ritim deyilir. Bunun açıqlamasını şəxsən özümüz yazmışıq. Bu tərifidir də bunun? Bəli, ritimin tərifidir. Ritimin tərifi metro Azərbaycanda olmayıb. Metronom nə deməkdir? Metronomun açıqlaması... Sabit bir ritmi əldə etmək məqsədi ilə... Baba, sabit bir ritmi, sabit bir ritmi əldə etmək məqsədi ilə... Bilinən aralıqlarda vuruş səsləri çıxaran alət. Bilinən aralıqda vuruş səsləri çıxaran alət. Yəni, aralıqda bilinən vuruş səsləri... Tak, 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 tak,
da sabit bir. Yəni orada metronom 60 ola bilər, 120 olar. Çünki sən ritmi təyin eləməlisən. 60-ın içində 120 vurasan, ya 120-ni necə vurasan? 6-8. Yaxud 6-8-in içində 9-8. 9-8-in içində 4-4. Məsəl üçün 4-4 ver. İndi məsəl üçün göstərim. Mən konsertlərdə də bilirsən, bu dəsən cəmaata çox maraqlı olur. Çünki ritm böyük bir yer. Xırdalayanda doğrudan da çox xırdalıqlar. Biri var danışırsan, elə köpə basır, danışır, özü də işini eləyə bilmir. Biz deyir, o dilim var, dirçəyim var söhbəti. Mən deyirəm, sübut deyirəm, bu həqiqətdir. Yəni bu açıqlanmayan Azərbaycanda ritmin elmləridir. Və ritm bəstəkarı adını da ilk dəfə, yəni təməlini qoyan insan olmuşam. İndi onu da deyəcəm. Ləkələrsiz həyat necə də xoş olardı. Ancaq bu, yalnız xəyallarda mümkündür. Reallıqda isə ləkələr az qala ailənin bir üzvüdür. Ancaq indi LOSK Gel Aktiv Zaim 6 var. O, inadcıl ləkələri yoğucu tozlardan daha yaxşı aparır. Liflərə qədər təmizliyi üçün. Və bu xəyal deyil. LOSK var, ləkə yox. İndi yeni LOSK-u sunayım. Məmnun qalın və ya pulunuzu geri alın. Sənin ömrü boyu şəkilini çəkəcəm. Mən şəkil çəkməz səndə. Gedib o qarajdakı köyrə maşın şəkilini çəkəs deyirsən ki, şəkilimi çək. Köhnə maşının şəkilini çəkdim. Lavafoda satdım, təzəsini aldım. Sən nə varsan, hə? Yenisini almaq üçün köhnəni sat, Lalafoda pulsuz elan dərc et. Aprelin 10-undan mayın 10-una dək Azərbaycanda bayram fəsli elan olunur. Yeni ənəniyə start verilir. Ölkəmizdə ilk dəfə möhtəşəm shopping festivalı keçirilir. Ağla sığmaz endirimlər, hədiyələr, sürprizlər yüz minlərlə insanı shopping aludəçisinə çevirir. Əl çatmaz arzular gerçəkləşir. Bir çox ticarət mərkəzlərində və mağazalarda alıcılar xərclədikləri pulların əlavə dəyər vergisini geri alaraq shopping festivalının sevincini yaşayır. Güzəştlər bitmir, alış-veriş tükənmək bilmir. Ürəklər al, al deyir. Le Petit Maxillier Provence reseptləri. Səhəri xoş əhvalı başlamaq lazımdır. Mənim reseptim Le Petit Maxillier duş gelidir. O, tərkibindəki Provence gülləri və meyvələrinin cövhəri sayəsində dərini yumuşaq edir. Yüksək əhvalını paylaş Le Petit Maxillier ilə birgə. Bütün saç tipləri üçün Provence-ın gözəlliyi reseptləri. Le Petit Maxillier. Öz şampununu seç. Qarşı tərəf, yəni qaynanam və həyat yoldaşım mənə böhtan atdılar. Atamın üzrünə qoymadım. İli olan günü mənə qoymadılar ata evinə. Atanın ilinə gələ bilmədim. Gəlmə. Deməli, hər şey sənin atanın dünyasını dəyişən nəsə baş verdi. Pul istədilər məndən ki, atın evi plana düşüb, sən get, pul al, gətir bizə. Ya səni boşayacaq, ya da sən imtina eləyəsən atandan, qardaşından, o tərəfi tanımayasın, o adda insanları tanımayasın. Aygün daha hansı faktların üstünü açacaq? Sabah saat 13:00-da çıxış yolu Afət Rahil qızı ilə. İddialı gənc hüquqşünas və böyük əczacılıq şirkətinin rəhbəri. Onu görürsən, o mənim müşahidə sahəmdən idi. Onun ilk işi ən qaranlıq sirlərin üstünü açacaq. Siz əvvəllər də Arthur Denning-in izi ilə getmisiniz və bu yeganə işlərdən biri idi ki, o məğlub olmuşdu. Josh Duhamel, Anthony Hopkins
və Al Pacino'nun iştirakı ilə yalandan da betər. Aprelin 17-si saat 22:00-da. Bas gedir, bak. 2, 3, 4, 5, 6, 7, 8. Bunu səhərəcən isə 100-əcən say. Hə. Bu çünki metronomdur. Metronom? Düzdür. Bu metronom. Nağarada aşağı sağ əlin basları gedir. Birinci əl. Ver. İndi ritim. İkinci əl. 1, 2, 3, 4. Bu bitmiş bir fikirdir. Dum, tak, tak, dum, tak, tak, dum. Mesela bu dum, dum deyil. Bu ritim. Özür, mənə də öyrədim. Bir baxın. Bir dənə göstər. Hə, göstər, görürüm. Necə eləyirdim? Bir dənə vur. Necə? Bir dənə də? Bir. Bir dənə var, iki dənə. Sən. Amma nəsə alınmır elə bilir. O səs çıxartmağa zaman lazımdır. Amma gözəldir. Ritimin əladır. İndi bir dənə sənin ritmi metronomu yoxlayım. Hə. Görüm ritm metronomu dəqiq deyil. Bası ver, yox, bası ver, o ritmi vuracam. Əysa. Gözəl. Görürsüz bir alqışlayın da məni də. Belə şey olmaz axı. O sözü çox düz vurğuladın. Bizi də alqışlamaq biraz alqış məsələsi. Aktyoram mən. Mədəniyyəti biraz. Alqış xəstəsiyəm. Sən necə? Yox, alqış nədir? Hə. Mən həmişə konsertdə deyirəm. Deyirəm mən sizdən pul istəmirəm. İstəsən verə bilməyəcəksiniz. Çünki mən sizdən... Alqışlarınızı heç vaxt əsirgəməyin. Yəni bu biraz ruh verir də insana. Bəli, o da qınamıram. Üzr istəyirəm, çox ritmi bilmir deyin. Hə. Yavaş-yavaş bilirlər də açıqda. Elə vurur da, gözəldir də. Amma ritmi anlayıb özü vursalar. Mən bir şey deyirəm, bizdə biraz problem nədir? Biz görürük eşitdiyimizə və gördüyümüzə əl çalırıq. Biz eşitdiyimiz, gördüyümüzə yox, eşidib gördüyümüz, bildiyimizə bir dənə əl çalsaq, biz çox musiqiçilərə əl çalmarıq. Dum, tık, da, tık, dum, rıqa, tık, qa, tık. Ritimdə də ilk dəfə hərfləri qoymuşam. Çünki mən hint məktəbi keçmişəm. O da, di, na, ki, da, ti, ti, ri, ki, ti, da, di, na, di. Və sözü hərflərdir, da var, di var. Mən qoydum nağaranın səsi, dum, da, qa, və dumbala, dumba da yox da, bir onlar lağcı əvvəlləri, amma indi onu deyə bilmirlər, məni görəndə utanırlar. Amma biz deyirik, dum, da, qa, da, qa, da, qa, dum, dum, qırraq, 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 da, qa, da, qa, da, qa, da, qa. Gözən, hamısı bu səslərdir. İndi, hikmət nədir? Deyir, dum, tıqı, da, tıqı, dum, rıqa, tıqı, da, tıqı, ümumiyyətlə, dum, da, tıqı, da, o ritim ona qarşı gələn bir ritimdir. Metronom baxımdan bir-birinin içində qəti düşə bilməz. Dəyişirlər elə bil, hə? Deməli, burada şey, riyaziyyat gəlir. Bəzi nağara ifaçılarını nə də qınadı. Biri var, mənim əllərimə baxıb, aycan, aycan deyirsən. Aa, çubuğu mənim bir şey deyirəm, nağara fırladır. Ola, neynir, neynir, sirk göstərir də, biz də fırladırıq. Atmaca atanlara da Şirinovun öz cavabı var. Atmaca bilirsiniz kimdir, kimə yaraşır. Özü heç nə eləyə bilmir, camada söz atır. Kimlər onu özündən çıxardı. İllərlə zəhmət çəkən insanlar qalır quraqda, görür hansı bir nağara fırladım, deyirsən onun yerində dayanır. Xeyr ola, mən ölmüşəm onu eləyələr. Ritimləri ilə dünyaya səs salan sənətkar kimləri tənqid etdi. Özü də bilir ki, gəlir bir söz deyəcək, cavab verəməyəcək. Çünki işində yarım çıxdı. İfaçı kimlərə meydan oxudu? Toy çalmağa nə var ki? Amma mənim elədiyim işi görüm kim gəlir burada, oturum məndən çala biləcək. Dünyaya səs salan ixtirası ilə yaratdığı ritimlər. Birazdan ev gördü də. Allah atama rəhmət eləsin. Yaxşı ki, biraz bizə başa salırdı o vaxtı. Mən kaş tam cəm ölənlər rəhmət, örgənmədim. 4-də 4-ün içində 9 necə oturacaq ritimdə? 4-ün içində 9 oturmamın vurma. Vurğuların yeri dəyişəndə cəm dəyişməz. 4-ün içində 4-də 4 çal, 3, 4. 1, 2, 3, 4 deyəm. 9, 1, 2, 3, 4 və yarım. İndi təmiz... Burada 16-lıq, 8-lik notlar var, 32-lik. Mən bunu indi eləməliyəm. Deməli, 8-liklə, 1, 2, 3, 4. Not əsasından ritmələ 8-liklə sayacağım. Biri var, orada sürət söhbət var.
1, 2, 3, 1, 2, 3, 4 sürət qabağı biləsin. Bu 8-lik deməkdir. 3, 4, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Bitdi. İndi bu tamam başqa bir xırdalı. Bunun ikisinin bir yerə oturmağı var. Dünyada bunu hanında bir insanlar eləyər. Onlardan da tərif olmasın. Üzürsən, bu həqiqəti biri də yəni, biz yeriyirik. Biri var, mənim əllərimə baxa, baycan, aycan deyirsən. Aa, sububu mənimşə deyirəm, nağara fırladır. Ola, neynir, neynir, sirk göstərir də, biz də fırladırıq. Gəlsən, subuğu at göyə, nağaranı fırlad, nə bilmişəm ki, hamı da ritmin elmini bilən, sökən qalıb, qıraqda çalır. Şey, hansı biri meymunluq edir, onu əl çalırıq, yaxud da ki, onun işlərini çoxaldırır, haqsız yerə. O, belə şeylər var. Fəri, bir dənə nağara fırlad da bir dənə. İndi bax, hamı əl çalmalıdır buna. top fırladanla bunda. Nağara çala bilmir, nağaranı fırladır. Bütün günü də hamı bundan danışır. Bu nətər ola bilər? Buna sənət demək olar. Bax, belə danışırsınız, özünüzü salacaqsınız qalmaqala. Yo, mən qalmaqaldan uzaqam. Sonra deyəcəklər ki, Natiq Şirinov atmaca atdı falan kəsə. Yo, mən atmaca, mən göstərib deyirəm, mən həqiqəti danışıram. Atmaca bilsiniz kimdir, kimə yaraşır. Özü heç nə eləyə bilmir, camada söz atır. Düzdür, mən üzr istəyirəm, mən Azərbaycan bayrağını bəlkə 10 yox, bəlkə 20 dəfə dünyada qaldıran insan olmuşam. Mən üzr istəyirəm, çox dönə-dönə üzrə, təkəbbürlükdən uzaq olsun, mənəmlikdən uzaq olsun. Yəni, sözü elə-belə insan demir, yenə tərif olmasın, çox üzr istəyirəm hamımızdan. Biraz mənəmlik kimi görsənə bilər, amma bir həqiqəti biz bir də görsən, deyəndə ki, mən bunu yaxşı vuram. Vurram deyəndə deyirəm, tirpaşlıq edir, xod ged. Amma siz sübutla danışırsınız da, burdakı hə. Bacaran varsa buyursun, gəlsin sizlə. Bəli, bəs söhbət bundan gedir. Hansı sənətdə əgər rəqabət yoxdursa, orada inkişaf yoxdur. Düzdür. Düzdür, nə yapışmısan, danışırsan dalınca. Göl, oturub orada, kişi deyir ki, budur da. Muğamı necə gözəl bilirlərsə, şur nədir, sevgah nədir, o ritmi də bilsinlər də. Bilsən, illərlə zəhmət çəkən insanlar qalır qıraqda, gəlir hansı bir dənə ağıra fırladan, bir də görsən onun yerində deyanır. Xeyr ola, mən ölmüşəm onu eləyələr, bir də ki, deyən görəm. Getdi, itim 9, 3, 4. İş budur. Maşallah. İş budur. Demirəm əladır, zəifdir, amma iş budur. Valla, bizə kimlər danışmır, deyin. Kimlər danışmır, qorxur. Çünki özü də bilir ki, gəl bir söz deyəcək, cavab verəmirdi. Çünki işində yarım çıxdı. Mən klarnetdən danışmıram ki, balabandan, muğamdan, uddan, qarmından, mən nağaramdan danışıram. Yeri gəlmişəm, başqa musiqi alətlərində də ifa eləməyi bacarırsınız. Yox, yalan da, Allah deyə, kaş eləyə bilərdim. Kaş eləyə bilərdim, canım qutarardı ki, mən bunları örgətməkdən. Necə maraq göstərməmsiniz? Marağım var, bacarmıram da, Allah vermir. Deyir, abala, elə bu nağaranı bir yerə çıxarda bilsən, elə böyük. Çünki bir nağarada, bir dənə bu udara bir ömür azdır bunu tapmağa. Həmişə mən budur. Niyə? Məsələn, bunu vurarsan, deyər, bunu tap görün, bunun ölçüsü haradadır, deyə bilməz heç kim. Sən də mədəsən, mən deyəm, onun açıqlaması var, bir fəlsəfədir. Onu inşallah Allah qoysa, bir yev çəndə deyərəm. Bir gün xırdalıyarsınız. Amma qrupa belə daxil eləmişsiniz, nəfəs balabandı. Bəli, bəli, onlar, o yüzden bunlar hamısı, yəni ritmi sayamağı örgənən insanlardır. Yəni, örgənib sonra oturublar, onlar bilməsə, onun burada nə işi var? Elə şey deyilə, məsəl üçün. Muğamat çalasan, harada istəyirsən, yox, elə şey yoxdur. Yəni, bu tamam bir başqa şeydir, yaxdır nənəm, nənəm, çıqqara, çıqqara, üç dənə mahnı. Bu tamam başqa bir mövzudur. Bizim, məsəl üçün, biz toyu rahat ifa eləyə bilərik, keflə. Toy çalmağa nə var ki? Kim istəyir, gəlsin, oturaq toy çalan. Nə var? Amma mənim elədiyim işi görüm, kim gəlir burada, oturum məndən çala biləcək, ya yox. 9-un içində 6-6-da 8-i tapacaq, yarımlara böləcək.
Sənət budur. Başa. Mən burada itdim, batdım. Məsələn, burada hesablayırsınız 6 oradan, 8 oradan, 9 oradan. Yox, yox, doğrudan mən bu qədər içində olmamışdım axı. Çünki konsertimdə, ayın 26-cı konsertdə də hamı dedi ki, Natif, ritm nə boyda fəlsəfəymiş, elmmiş. Dedim, bilirsiniz necədir, indi inşallah ümidə ümidlərim var da. Çünki danışan lazımdır, sevə-sevə. Tirpaş yox, camada haqsız yerə nəsə edin, yox. Gözəlliklə, mən məhəbbətlə danışıram. Arada həqiqəti biraz əsəblə ola bilər, o normal da, təbii bir şey gəlir ki, düz vur, səhv vurma, həqiqəti de. Məni ümid örgədir, Allah and olsun. Bu məni hikmət örgədir, anar örgədir. Mən buna sevinədim, atıqləm, çıxdın ritimlə. Sən nə qədər sevinirəm, niyə anlayan var, qafa basma. Bu yəni normal qəbul olunmalıdır da. Nə danışırsan, sən bunu qəbul eləmirsən da, sən burada nə oturmuşsan, çıx ged evə də. Sən bunun üçün çalışırsan ki, səni anlayan olsun. Sən anlayan olsun ki, sən biləsən ki, özün gələcəkdə səhvi düzü bilənlər olacaq ritmdə. Əgər ritmimiz düz olarsa, inanırsınız, bütün hər şey düz gedəcək, hər sahədə. Düzdür, haqlısınız. 100%. Oradan Natiq mənim belə böyük musiqi alətləri görmüşəm. Nədir olar? O, o mənim Qafqazın o hə. Ən böyük nağarasıdır. Onu mən ilk dəfə özüm icad edən insan olmuşam. Hə, Natiq müəllim, fərqli bir musiqi aləti qarşımızdadır. Hı. Mən istəyirəm bu musiqi aləti haqqında da biraz məlumat verir, kiçik bir məlumat. Bu nağara ilk yaranıb Azərbaycanda, ilk təməli qoyulubdur. Yenə, mən ümumiyyətcə xoşduram axı yeni bir şeylər eləmək. Olmuş yeni eləmək, təkrar eləmək. Təkrarçılıq biraz yorucu olmasın. Yorucam da ki, daha onu eləyib də. Məsələn, bir qısa bir şeydir. Deyir, Rəşid Beybilov oxuduğunu oxumaq gözəldir yaddaşlara qazmaq, amma Rəşid Beybilov heç kim olmayacaq. Çünki Allah rəhmət edilsin, ölükən kasetini qoy, diriləri məhv eləyəcək. Ona görə yeni bir şey eləmək lazımdır. Bir metr nağara bu. Deməli, 2012-ci ildə ilk mən tərəfimdən, yəni düzəlindən bir bu nağara olub, mənim yəni ideya üstünü verən özüm olmuşam. Bunun da ustası Fərhad müəllim olur. Bizim mənim nağarlarım, hansı ki, bütün nağarların ustasıdır. Bu nağara Rihana ki gəlmişdi, gəlirdi Bakıya belə deyə. Deyirlər, fərqli bir şey. Bu nağara Kristal Holda göydən gəldi, belə ki, ay kimi. Başqa bir səs yarandı. Və hətta bu nağaranı düzəldəndə bir şey deyim, gülün. Onu mən bir-iki dəfə də demişəm. Maraqlı bir şey var. Usta qoyub nağaranı bu sağanağı da, bu taxtasını belə qoyub. Deyir, bütün nağara çalınlar gəlir, indi nağarasını üzdətdirməyə dərlərdi. Gəl bir Fərhad müəllim, bu nədir? Deyir, ola heç nə, Atıqın cəhquzisidir. Ödürüm, bu boyda nağara. İnan, üzü olmayanda belə... Nağarana adətən gözümüz öyrəşib, belə görmür. Amma indi Fərhad müəllim bunun 2 metrini düzəldir. Zaka, daha böyüyü. Daha böyüyü. Onun dərsi tapılmırdı. O artıq hovuz olacaqdı. Natiqin hovuzu. O ciddi. Ha, bu belə. Nəyə, bir şey ifa edirsiniz, hə? Çox gözəl bir səsi var. Bu icazə verib, o mikrofonu bir dənə qoyun bura. Mən biraz bunun effektlərlə, amma mən fon verərsən, bir yaşayayım bundan görüm, yaşaya biləcəm. Ha. Bu, başqa musiqi alətlərinə müşahidə olacaq, yoxsa təkcə ancaq eləyə də bilərik, amma bir dənə mən bunu tək özünü tək özü, tək özü öz sözünü deyən bir alətdir. Çünki bu bir tamam bir başqa bir dünyası var. Ay can, ay can. Mən ümumiyyətlə zərb alətlərində fərqli səsləri tapanda o qədər sevinirəm. Maraqlıdır da. Amma onun sonra özü qururuq başlayıram. Mən burada dura bilərəm də. Ha, rahat, xoş. Qorxulu musiqi gəldi, ona görə biraz. Yox, yox, yox. Əlim ayağım titrədi. Yox, yox. Bunun özü böyük olsa da, amma özünün bir kövrəkliyi də var həqiqətən. İndi çalışacağam onu görüm bazarda. Yəni göründüyü qədər vahiməli deyil. Yox, vahiməsi var, göründüyündən də artıq var. Məsələn, mən üzr istəyirəm, amma biraz özümü toplama.
Bu var. Amma bundan da vahiməsi qədər yumuşaqlığı var bunun. Onda onu baxır kim nədir? Buna yaxşı çıldaq. Sudan zat verin oradan. Çıldaqlı zat deyirəm, deyəm mən. İstəyən olsa gəlsin. O belə. Deməli. Şeylər verərsən, səslər. Günümüzdür. Və mən bu ağrıya imkan verməyəcəm ki, hər şey körlasın. Qarın nahiyəsində ağrının əsas səbəbi spazmdır. Noşpa spazmaradan qaldırır. Qəbuldan 12 dəqiqə sonra o təsirini göstərməyə hazırdır. Və bu təsir 8 saata qədər davam edir. Noşpa. Hər kəsin ürəyi doludur. Vaqif toyuna hazırlaşır. Lətafət xala tələbə qızını fikirləşir. Talıb dayı şəriki ilə ətraflı danışmaq istəyir. İndi onlar ürəklərini rahat boşaldacaqlar. Çünki bölgələrdə yeni doğma tarifi ilə danışıqlar 3-cü dəqiqədən sonra pulsuzdur. Qoşulmaq üçün ulduz 138 diyez 5 diyez yes yığın. Baxsın, bax nələr mümkündür. Hətta yüngülvari yemək belə diareyə səbəb ola bilər. Ən yersiz anda bağırsaqlarınız həyəcan siqnalı çala bilər. Diareya vaxtı bağırsaqlar qıcıqlanır və qəza rejimində işləyir. İmodium qəbul edin. İmodium bağırsaqları tez sakitləşdirərək normaya salır və siz həmişəki ritmdə yaşayırsınız. İmodium diareya qarşı cəld və ehtiyatla mübarizə aparır. Beynəlxalq Qadınlar Gününə həsr olunmur. İlin işgüzər xanımı, müstəqil milli mükafatının təhdid etmə mərasimi. Müxtəlif peşə sahibi olan xanımların mükafatlandırılması. Diqqət və qayğının gecəsi. Bu axşam 7-nin yarısında ARB-də. Нью-Йорк, Капитан Саллинин Удзон чайынын союк суларына эттиги каза эниши. Илахи, не баш берир? Бундан соң не болачак, азизим? Тәйярәне тәрк эдейин. Тез олун, тез олун. 155 нәфәр сәрнишин вә онларын мөҗизәле хилас олмасы. Джефферсон 56 нәфәр götürүп, беренче көрпәгә тарап кетерәм.
Tom Hanks'in iştirakı ilə Sally biografik dramı gecə saat 1-ə 15 dəqiqə işləmiş. Dün Qələndərlə çox ciddi söhbətimiz oldu. Axı, nə olur? Nə olacaq? Deyir, bütün kənd onlar haqqında danışır. Düşünürəm ki, bu uğursuz bir cəhd ola bilər, amma başqa yolum yoxdur. Məni çox çətin vəziyyətə salırsanız alır. Bilmirəm valla, mən o qapıya ikinci dəfə necə ayaq basacaq? İnsana cəbirəm bağlayacaq. Onda görüm, arda oturur başqa xasın. Yəkin ki, sən ağzın xeyriyyətə. Yoldaş sən, qarınız niyə qaraq? Yaman cəncərə düşmüşdür, bu yafa. Kes səsmi! Sən çox vicdansız, bir şərəf adamsan. Bu bir başqa bir dünya var da, aparır insanı. Doğrudan. Məsələn, ritm anlamı... Bir metrliyindən belə ses çıxan, iki metrliyində nə olacaq bunun? O heç də o. Tamam, başqa bir şey olacaq. O bir başqa bir iş olacaq. Çünki bundan iki dənədir. Hə. Ən böyük arzum olur. Bunun birinin hikmət, birinin ümid ortada o böyükdə ki, inşallah o saray üçün. İnşallah, Allah qoysa, inşallah. Onu da fikirləşmişik, üstündə qismət olsa, böyük bir ekranlar, görüntülər geçsin. Ekran özü olur, monitor kimi. Həm də çağır. Həm də ifa olacaq. Həm də ifa. O belə bir maraqlı bir alınsa, işlər var. Eləməliyik. Çünki, ümumiyyətlə, nağara tək ifaçılığına əlavə, elmini də bilirsən, mütləq lazımdır, ifa da mütləq, hamısı var. Amma yaradcılığın olmasa, hamısı boş şeydir. Özünün fantaziyası olmalıdır, deyil mi? Ta ki, nə qədər isən not yaz, nə qədər isən ölçü say, onu ki, insanlara ən axırıncı nöqtə vardır. Çartdın ki, onu təqdim eləmək, təqdimat vardır. Onu düzgün eləyə bilməsən, onun rejissorunu, onun ideyasını düzgün qurmasan, hamısı boşa gedir. İstəyir əllərin, belə, bizdə ritim elmi bir şey var da, termin var. 240 sürət var, istəyirsən. Onun mənası o... Yəni, göründüyü qədər sadə deyilmiş. Mən etiraf edeyim, mən izləyirdim, baxırdım. Təbii ki, hər bir işdə bəlli bir əziyyət var. Amma yenə də insana bu qədər, məsələn, dərinliyinə girməmişdim də. İstər-istəməz deyirdim ki, yəni, sadə gəlir də, yəni ki, yəni, ritimdir də, insanlar ifa eləyirlər, fərqli ritimlər əlavə eləyirlər, amma dərinliyinə girdikcə görürsən ki, həqiqətən də başqadır, dəryadır. Allah canınızı sağ eləsin, yəni bu boyda yəni, bunun elminə, zəhmətinə dəyər verirsinizsə, biz də buna sevinirik. Çünki biz onda xoşbəxt oluruq ki, bizi insanlar ritimimizi, bizim ümumiyyətlə ritimimizi elm kimi qəbul edib, onu sevirlər. Çünki mənim ən böyük arzum olub ki, ritmin elmini bütün Azərbaycana və dünyaya öz Azərbaycan adımızdan yayın. Biz bugün ayrı ləzzət aldıq, ayrı zövq aldıq. Bizə suallar verdiniz. Dəyməz, bu bizim borcumuzdur. Nə dərəcədə o səmimi cavab verdim, amma inan bir Allah şahidi ki, hamısına özüm kimi cavab verdim. O bayaq dediniz, yaxşı qiymətləndirdiniz ki, Azərbaycan tamaşaçısı ayrıdır, digər tamaşaçılardan seçilir. Bəli, ki, çox diqqətlidir. Bizim səmimiyyətimizə də, səmimi söhbətimizə də onlar qiymətini verəcəklər.